Dünən səhər-səhər gəldilər. Bugün jeş şumladılar. Şuşa rayonunun Qaladərəsi istiqamətində bir grup erməni terrorçu Azərbaycan ordusu tərəfindən tərki silah edilib. Videoda olan qısa izahata görə əsirlərin sayı 160 nəfərdir. Ermənləri gətirirlər. 160 erməni. Ermənləri gətirirlər. 160 dənədir. Gün orta deyirdilər 160 dənə erməni gətirəcəklər də tutublar. Hamısını doldurublar əsker ona bax. Yavrularım da yavrularım. Halal olsun sizə. Vallahi halal olsun sizə. Dünən səhər-səhər gəldilər. Bugün jeş şumladılar. 160. Ay eşitmiyorsunuz açıyor.